Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Ölkə ərazisində satılan unun qiyməti ucuzlaşıb. Sfera Az Bakü TV istinadən xəbər verir ki, unun bütün növlərinin qiymətində bir ay əvvəlki ilə müqayisədə 1 manata qədər ucuzlaşma müşahidə olunur. Maraqlıdır, görəsən bu vəziyyət, yəni onun ucuzlaşması çörəyin qiymətinə də təsir edəcəkmi? Çörək zavodun əməkdaşı Zöhrab Cabbarov qeyd edib ki, çörəyin qiymətində ucuzlaşma hələlik gözlənilmir. Çünki qiymət fərqi çox azdır. Ekspertlər isə hesab edirlər ki, proseslər belə davam edərsə, qiymət azalması çörək, həmçinin digər un məmulatlarına da təsir edəcək. Qeyd edək ki, Dövlət Statistika Komitəsinin məlumatına görə, çörək və un məmulatlarının qiyməti sentyabr ayında əvvəlki aylarla müqayisədə 4,8% artıb.